Rusiyanın paytaxtı Moskvada koronavirusla mübarizə tədbirləri gücləndirilib. Bugündən etibarən noyabrın 7-sinə qədər Moskvada gözəlliyi salonları, idman kompleksləri, fitness klublar və hovuzlar işləməyəcək. Buna səbəb isə gündəlik koronavirusa yoluxma və ölüm sayında artımda. İndi biz Rusiyaya bağlanırıq, hörmətli izləyicilər. Əməkdaşımız Zakir Musayevlə əlaqə yaradacaq və istərdik bilək, Zakir, Moskvada bu son qapanmalarla bağlı vəziyyət necədir? Bəli, hər vaxtınız xeyir. Artıq sizin də qeyd etdiyiniz kimi bugündən etibarən Rusiya paytaxtı Moskvada qeyri-iş günləri elan edilib və oktyabrın 28-dən, yəni bugündən başlanan sərtləşdirmə noyabrın 7-sinə dək davam edəcək. Və sözsüz ki, hökumətə müvafiq qərarı pandemiya ilə bağlı vəziyyətin pisləşməsinə görə qəbul edildi. Çünki artıq bir müddətdir ki, Rusiyada hər gün həm yoluxma sayında, həm də ölüm sayında antirekordlar qeyd alınır. Hökumətin qərarında qeyd olunur ki, ələ xüsusda Moskvada vəziyyət pis ssenari üzrə inkişaf etməkdə davam edir və bu günlərdə bütün ölkə üzrə virusa yoluxmada pik həd qeyd alınır. Və qeyd etdiyim kimi, bugündən noyabrın 7-sinə kimi Moskvada qeyri-iş günləri elan edir. Bununla da bu müddət ərzində şəhər infrastrukturunun fəaliyyətini təmin edən təşkilatlar və bir sıra vacib müəssisələr istisna olmaqla digər bütün müəssisə və təşkilatların işi dayandırılır. Beləliklə, bugündən etibarən məktəb və uşaq bağçalarında tətil elan olunur. Eyni zamanda ali və orta ixtisas təhsil müəssisələri distant təhsilə keçirilir. Bundan əlavə ticarət mərkəzləri, muzeylər, teatrlar, kinoteatrlar, zooparklar, idman zalları və gözəllik salonları da bağlanılır. Restoranlar yalnız çatdırılma funksiyasını yerinə yetirəcəklər. Həmçinin Moskvada 60 yaşdan yuxarı peyvənd edilməmiş insanların sosial kartları da bloklanılacaq. Yalnız peyvənd vurulduqdan sonra bu sosial kartları blokdan çıxarmaq mümkün olacaq. Və qeyd edim ki, noyabrın 7-sinə dək ölkədə qeyri-iş günləri elan edilsə də, regional hakimiyyət orqanlarının qərarı ilə epidemioloji durum nəzərə alınmaqla bu müddət həm də uzadıla bilər. Bununla da noyabrın 7-sinə kimi Moskvada qeyri-iş günləri davam edəcək. Hələlik Rusiya bürosuna mənim çatdırmaq istədiklərim bunlardan ibarət idi. Söz yenidən sizlərə. Təşəkkürlər Zakir, minnətdarıq məlumatlara görə. Hörmətli izləyicilərimiz, qeyd edək ki, bizimlə birbaşa bağlantıda Rusiyada olan əməkdaşımız Zakir Musayev idi.